effektiv ateş gücüyle fərqlənir. İstənilən hava şəraitində gecə və gündüz fərq etmədən hücum, kəşfiyyat və digər məqsədlərlə ən ağır əməliyyatlarda istifadə edilir. Söhbət bugün təqdimatı baş tutan və Pakistanla Çinin birgə müəssisəsində hazırlanan JF-17C çox məqsədli döyüş təyyarəsindən gedir. Azərbaycan Hərbi Hava Qüvvələrinin arsenalına daxil edilən JF-17C qırıcı təyyarələrinin 58% Pakistanda, 42% isə Çində son montaj və seriya istehsalı Pakistanda istehsal olunur. JF-17C-lər Pakistan Hərbi Hava Qüvvələrinə məxsus təyyarələrin təkmilləşdirilmiş 4-cü nəsil əvəz edicisi kimi hazırlanıb. Həmin təyyarə yerüstü hücum, gəmə əleyhinə və hava kəşfiyyatı da daxil olmaqla bir çox rollar üçün istifadə edilə bilər. JF-17C qırıcılarının adındakı 17 rəqəmi həm də F-16-nın varisi mənasını ifadə edir. Bu təyyarələrə müxtəlif hərbi sursatlar, o cümlədən hava-hava, hava-yer və gəmə əleyhinə raketlər, idarə olunan və idarə olunmayan bombalar və qoşa lüləli avtomatik toplar yerləşdirmək mümkündür. Bu qırıcının maksimum sürəti 1700 km-dir. Hərbi hava qüvvələrinin arsenalına daxil edilən JF-17C-nin təyyarələrinin blok 3 versiyası əvvəlki, yəni 2 illə müqayisədə üstün manevr qabiliyyəti, genişləndirilmiş məsafə və gücləndirilmiş döyüş qabiliyyətinə malikdir. Həmçinin bu qırıcılarla təyyarənin radar kəsişməsi azaldılıb. Blok 3 versiyası həm də ekran, elektron əks tədbirlər, əlavə sərt nöqtə və təkmilləşdirilmiş silah qabiliyyətinə malikdir. Bunları gecə və gündüz daxil olmaqla istənilən hava şəraitində istifadə etmək mümkündür. Sözügedən qırıcılarla indiyə qədər bir neçə uğurlu əməliyyatlar da həyata keçirilib. Pakistan ordusu tərəfindən həm idarə olunan, həm də idarə olunmayan sursatlardan istifadə edilməklə antiterror əməliyyatları zamanı Pakistan-Əfqanistan sərhədi yaxınlığında terrorçuların mövqelərinin bombalanması da daxil olmaqla həm havadan havaya, həm də havadan quruya hərbi əməliyyatlar tətbiq edilib. Bu təyyarələr vasitəsilə həmçinin Pakistan-İran sərhədi yaxınlığında İran hərbi pilotsuz təyyarəsi vurulub. Bundan başqa qırıcılardan Kambu və Kəşmir hava hücumları və Hindistanla Pakistan arasındakı əməliyyatlarda, Nigeriyada antiterror və isyanla mübarizə əməliyyatlarında tez-tez istifadə edilib. İslam Əşrəfov, Kənan Qafar, Xəzər Xəbər.